Hər vaxtınız xeyirli olsun bir daha, hörməti dinləyicilərimiz. Afto FM-də xüsusi buraxılışı dinləyirsiniz. Mən Sevinç Salahovanın təqdimatında və dinləndiyiniz kimi biz bizim ziyalılarımızla, tanımış insanlarla, elm adamlarına telefon bağlantılarımızı yaradırıq və təəssüratlarını, onların da fikirlərini, təbriklərini alırıq və hal-hazırda daha bir telefon bağlantımız var. Ön məmnuniyyətlə salamlamaq istəyirəm. Hal-hazırda bizi telefon xəttində gözləyən soydaşımızı, Azərbaycanın Türkiyədə yaşayan dəyərli sənət xadimi, xalq artisti Cahangir Novruzov telefon xəttində olmalıdır. Hər vaxtınız xeyirli olsun, Cahangir müəllim. Hər vaxtınız xeyir olsun, Sevinç xanım. Salamlayırıq sizi. Soruşmayacağım necəsiz. Çünki dünən əslində sizin Instagram hesabınızdan da izləmişdik. O hisslərinizi bilirik, bugün ürəyiniz vətənlə, Azərbaycanla döyünür. 30 illik həsrətə son qoyulur. Bax, bu günlərdə Azərbaycan ordusu başda Ali Başkomandan olmaqla öz sözünü deyir və siz də Türkiyədə də o bayrama, bu havası yaşanır. Azərbaycanda da, yəni bu qardaş ölkələrin bir-birinə olan saygısı hiss olunur. Amma biz istərdik sizin ürək sözlərinizi, sizin təəssüratlarınızı eşidək Afto FM radiosunda. İnanın ki, mən bir şey söyləmək istəyirəm. Həyatım boyu, mənim 66 yaşım var. Həyatım boyu mən hər zaman bir şey söyləmişəm ki, düşüncəmdə, həyat fəlsəfəmdədir ki, hər yaşın öz gözəlliyi var. Yaşlı olmağın da bir gözəlliyi var. Çünki hər adama qismət olmur. Amma həyatımda ilk kəzdir ki, mən 66 yaşında olduğuma peşmanım. Niyə? Çünki inanın bir 10 il bundan əvvəl olsaydı ayaqlarımda əməliyyat olsun. Mən durmadan bir qaçaq yolla da orduya getmiş olacaqdım. İnanın. Hətta hörmətli prezidentimiz İlham Əliyev Türkiyədə olanda 2 il bundan əvvəl Cumhurbaşkanı ilə Recep Tayyip Erdoğan'la bir anlaşma imzaladığında, yani seçimden sonra ilk gelişi Türkiye'ydi, yeniden seçilenden sonra oraya ben de davet olunmuştum. O zaman Zakir Bey'le bizim Savunma Bakanımızla, Savunma Nazirimizle, Müdafiye Nazirimizle görüşende elini sıktım ve söyledim ki, inanın ben hele de askerlikten bu yana çok yaxşı nişancıyım. Yani inanın ki ben de orduya ala bilərsiniz dedim, mən sevə-sevə gəlirəm. İnanın ki, bax, bugün çox peşmanam ki, ordu deyirəm. Yaş hər şeyin önünü kəsir. Amma orada gənclərimiz var. Mən o gənclərimizin o sevincini, o vətən üçün vuruşmağa gələr. Elə bir dinən toy barama gedirlər. Ölümə gedirlər. Bu, böyük bir ruhu yüksəkliyir. Orada sözsüz ki, müharibədir. O tərəfdə atır, bu tərəfdə atır. Bizim gənclərimizin şehid olması mənim ürəyimə bir dərddir filandır. Amma onlar vətən uğrunda şehid olurlar. Onların şehidliyi kutsaldır. İş ondadır ki, onların qanı yerdə qalmır və qalmayacaqdır. Mən hörmətli baş ali komandanımıza yenə də təşəkkür edirəm qərarlılığına görə və siyasi zekasına görə. O gözəl siyasi qurmuş olduğu planına görə addım addım gerçəkləşdirdiyi bu siyasi və hərbi planı ilə Azərbaycan çox çətin bir yer olan Dağlıq Qarabağ, çünki o coğrafi olaraq çox çətin bir şeydir, yerdir. Orada savaşmaq çox çətindir. Oranı addım addım alır və alacaq, sonuna qədər gedəcək. İnşallah bizim qalibiyyətimiz mütləq olacaq. Çünki Allah hər zaman haq tərəfdarıdır. Allah bizim üstümüzdədir. İnşallah. Tanrı bizim üstümüzdədir. Bizim canımızın boşuna fəda olmur bu dünyada. İnanıram ki, vətənimiz öz gerçəkliyinə, öz torpaqlarına, öz gerçək sınırlarına qovuşacaq. Hətta mən deyərdim ki, 20-ci ildə Sovet hökuməti qurulduğunda və Azərbaycan demokratik dövlətinin sınırları var ya, içində Zəngəzur da var, hər şey var. Onlar da olacaq zamanında. Biz onları məhkəmə yolu ilə, hətta Ermənistanın özünü də məhkəmə yolu ilə uzun illər çəkəcəkdir bəlkə də, amma oranı alacaq. Hər yerini alacaq. Amin, inşallah. Bilirik. Azərbaycan torpağında, bizim onlara verdiyimiz o torpaqlarda yaşamağı haqqıdır.
Bəli. Minnətdarıq sizə Cahangir müəllim. Bilirik şərəf hissi, qürur hissi duyursunuz. Bütün dünya Azərbaycanlıları bu dəqiqələrdə bu hissi yaşayır və Qarabağ Azərbaycandır. İnşallah vətəndə, doğma Azərbaycanda, Qarabağda görüşənə dək Cahangir müəllim. İnşallah. Şuşada bayram konsertində, bayram şənliklərində bir yerdə olmaq arzusu ilə. Amin. İnşallah. Çox sağ olun. Bütün millətimi, bütün xalqımı, bütün vətənimi qucaqlayıram və öpürəm. Və çağırıram. Bilsinlər bir dəqiqə, bir saniyə də şübhə etməsinlər. Biz qalib gələcəyik. Amin. Qoşuluruq. Təşəkkür edirik. Çox sağ olun. Minnətdarıq. Xatırladıq ki, bizimlə telefon bağlantısında Azərbaycanın Türkiyədə yaşayan çox gözəl, böyük, görkəmli sənətkarımız xalq artisti Cahangir Novruzov idi.